Mən jurnalistəm, xanım. Lap yaxşı, jurnalistsiz. Niyə çəkiliş eləyirsiniz? Çəkiliş. Jurnalistəm, çəkiliş. Zəhmət olmasa kənara çıxın. Siz məntəqəyə girirsiniz, məntəqənin içində mane olursunuz. Zəhmət olmasa çıxmayacağam. Zəhmət olmasa onda mən məcburam kimisə çağırmağa. Çağırın. Zəhmət olmasa mən jurnalistəm. Çəkiliş eləmək hüququm var. Var icazəniz olsun ondan sonra. İndi siz kimsiz? Mən məntəqənin sədriyəm. Adını soyadınız? Niyə sizə mən məlumat verməliyəm? Xəbəriniz yoxdur ki, jurnalistə çəkə bilər. Çəkə bilər, sadəcə olaraq icazəniz olsun onun sonra. Gizli çəkiliş və yaxud gizli çəkmirəm, xanım. İcazə olmadan çəkiliş qəti qadağandır, xeyr. Nədən qorxursunuz, xanım? Heç nədən, nədən qorxmalıyıq ki, normal vəziyyətdə seçki prosesi gedir, davam etdirim. Mənə mane ola bilməz. Kimsə varsa güc strukturlarından gəlsin. Polislərdən kim var? Məndə qəsədirsiniz, aplaşdırın. Siz kim daxil eləyirlər? Xanım ora gəlir, orada çəkiliş eləyir, gizli. Qaçaraqdan da çıxır burdan. Ona kim ixtiyar verib gizli çəkiliş eləyir? Gizli çəkən oxşayıram, xanım mən. Siz gəlib orada çəkiliş eləyib, sonra qaçaraq gəlmişsiniz bura. Niyə? Səbəbini bilmək istəyirəm. Mən jurnalistəm. Siz jurnalist olanda, siz çəkiliş etmək hüququmdur. Mənə mane olmayın. Siz nəyi gizlədirsiniz, siz ondan danışın. Biz heç nəyi də gizlətmirik. Mən açıq siz açıq çəkiliş eləyirəm. Siz nəyisə gizli bir saxlı bir şey görmüsünüz? Mən hələ müşahidə edirəm. Müşahidə eləmisiniz. Sizin narazı salam, nəyisə bir şey var? Sənə bir baxım, baxım kızım. Sənədinə ver baxım da. Baxım sənə. Baxım görüm nə sənədir də. Abala, sən mənim sənədinə ver baxım da. Mən çox... Ay kızım, mən buradan oraya oxuya bilmirəm axı. Qulaq as, mən belə tutum, sən nəsə görürsən. Gəl, durmayacağım.